Gülnara Halilova yeni il gecesi eli bir hediye kazanıp ki bu sevinci illerle yaşayacak. Hiçbir eziyet çekmeden. Sadece 82-28 uğurlu SMS kampanyasında iştirak etmekle o menzil sahibi olup. İndi bu menzilde yaşayır, üstelik həmin evə gəlin getirmeye arzuluyor. Yeni il akşamıydı, sevindim. Ailemizle hamı bir yerde sevindi. Bəli, indi de evim yanındadır, öz evimdir. Yani yaşayırıq. Oğluma kismet olsun, gəlin kismet olsun evə. Loteriyada şanslı olduğunu görən xanım hər il kampaniyada iştirak edib və bu ildə qalib gəlmə ümidindədir. Bir ildə 5000 qazanmışam. İndi yenə də qismətdən nə olsa ancaq ürəyimdən başım keçir. Sevincini tanıdığı herkeslə paylaşan Gülnarə xanım hamını Azercell'in 82-28 uğurlu SMS kampaniyasında iştirak etməyə çağırır. Bütün qohum Ağrəbə rayondan tutmuş hamısını mən demişəm, hamı da bilir, hamı da qoşulub. Keçən il bacım da qoşuldu, öz pensiyasını ona istifadə elədi. Rövşən Rəcəbov isə həyat yoldaşının sayəsində Toyota Corolla avtomobili qazanıb. Amma necə deyərlər, xeyir övlada qalıb. Ehtiyacım vardı, satdım, oğluma həyat aldım. Həyat aldım. Arzu edirəm ki, hamı oynasın, inanmalı bir kampaniyadır. Mən bu kampaniyaya həmişə inanırdım, oynasınlar, uçsunlar. Rövşən bəy də kampaniyada bu ildə iştirak etmək və daha bir uğur qazanmaq istəyir. Nə düşərsə, qismət Allahdan, mən nə deyə bilərəm. Yəni bu inanmalı şeydir, mən tanıyan dostların hamısı da oynayırdı. Yenə inansınlar, yəni görüblərsə bunu, yəni inanmalı bir şeydir ki, bu... Mən avtomobili uçdum, qapıya apardım. 2009-cu ildən keçirilən kampaniya bu ildə onlarla ailəyə sevinç bəxş etməyə hazırlaşır. Kampaniyanın bu ilki uduş fondu 900 min manatdan çoxdur. Azercell abunəçiləri 82-28-ə SMS göndərməklə hər gün 1000 manat, hər həftə Toyota Corolla və sonda Lexus avtomobili qazanmaq şansı əldə edəcəklər.